kalbinden yazıp istimam etti dedi Hans'a bir adımların atılmasını. Hatta daha dramatik bir situasyonlarda Ermenistan atom elektrik istansiyasında nezarete gözükmesini istisna edemem. Çünkü bütün bölge ve regionun için ciddi bir ordu tehdit. O bakımdan Azerbaycan bu meselede elbette seyirci vaziyette kalabilmez. Ve dilediğim kimi buna hazır olmak lazım. Her an hazır olmak lazım. Rusiyanın çox ciddi təxribatlar etməsi ehtimalı böyükdür. Onlar Ermənistanda hakimiyyət dəyişikliyi edə bilər. Bu sözləri Kanal 13-ə müsahibəsi zaman Azərbaycan Xalq Partiyasının sədri Pənah Hüseyn söyləyib. Ermənistanda legitim olmayan hakimiyyət olarsa, Azərbaycan Silahlı Qüvvələri Qarabağdakı terror qruplaşmasını zərərsizləşdirmək və yarana biləcək təhlükələri aradan qaldırmaq istiqamətində addımlar atmalıdır, deyə o əlavə edib. Paşinyanın adın götürülməsi terrorları ilə ondan tutmuş hərbi çevrişəyirlər mümkündür və onların əsas aktoru şübhəsi Rusiya. Rusiyanın orada demək, 25-ci o kolonu var. Onlar məmumiyyətə müstəqil hazırda onların fəaliyyət göstərmək imkanı, yəni nəyəsə məlumat imkanları mümkün görünmür. O baxımdan Rusiyanın burada təşkil edilən çox ciddi təxribatlara getməsi ehtimalı böyükdür. Mən Ermənistanda hakimiyyət dəyişikliyini əsas nəzərdə tuturam. O halda biliriz ki, Ermənistanda hansısa bir legitim hakimiyyət olmayacaqsa, belə bir proses də Ermənistanda hansısa legitim bir hakimiyyət formalaşmaya da dayanacaq. O baxımdan bir variant budur. Azərbaycan o halda hansısa addımlar ata bilər. Məncə, əgər belə bir xaos yaranarsa Ermənistanda, legitim olmayan bir hakimiyyət situasiyası yaranarsa bizim artıq silahlı qüvvələr vasitəsilə Qarabağdakı bu terror qruplaşmasının zərərsizləşdirilməsi, o da ki, terror rejiminin aradan qaldırılması, ikinci Erməni əhalisinin güclülükdən qurtarılması, bir halda ki, Azərbaycan prezidenti onlar terroristlərin güclülükdədir demək, iddiasını ortaya qoyub. Və hal-hazırda hazırda olmuş ərazilərdə işləyən çox ümumi əhali üçün çox ciddi təhlükə təhlükə yaranır. O təhlükün aradan qaldırılması istiqamətində addımlar atılmalı. Prinsip etibarilə mən hadisələri bir arada biləcək vəziyyətinə hasıl olaraq o cümlədən qəlbimizdən yazıb istiqamətində də hansısa bir addımların atılmasını, hətta daha dramatik bir situasiyalarda Ermənistan atom elektrik stansiyasında nəzarətə götürülməsini istisna eləmirəm. Çünki bütün bölge ve region için ciddi bir ordu tehdit. O bakımdan Azerbaycan bu meselede elbette ki seyirci vaziyette kalabilmez. Ve dilediğim kimi buna hazır olmak lazım, her an hazır olmak lazım.